Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Məşdağada Vişnovka deyilən hissədə. Əziz izləyicilərim, bax görürsünüz bu marşrutun yoludur. Marşrut düz qapının ağzından keçir. İki sot torpağın içində yerləşən özünə tikilmiş iki mərtəbə üstü mansart olan bu evi sizə təqdim edirəm. Əzizlərim, yəni evi kasıbın olanından da düzdür. Evin tamam təmiri var. Amma yaşayışlıdır. Çox gözəl evdə əzizlərim. Evdən əlavə evin padvalında ayaq üstə gəzirsən. Bax, ailəsi yəni çox olan, yəni belə insanlar ala bilərlər. Çünki kvadrat çox böyükdür, əzizlərim. Ümumi 180 kvadrat metrdir. Sənəti paket qupca. Evimizin böyründə bax, fırlanmağa belə yeri var, əzizlərim. Yəni evimiz çoxdandan yaşayışlı evdir. Düzdür, təmirə ehtiyacı var. Yəni nə var onu demək lazımdır. Evin də qabağı bax belə açıq eyvandır. Bura evimizin giriş hissəsidir əzizlərim. Ev neçə illər özünə tikilmiş evdir ev. Bura ədəb yoludur. Burada sanuzeli düzdür. Sanuzel yarımçıqda götürüb çoxları məsəl üçün yaracaqlara ay yox nə olsun indi kasıb insandır da. Amma sənəti tərtəmiz sənətdir. Və burada bu otağın biri belə hazırdır. Buradan ikinci mərtəbəyə pilləkan var. İki mərtəbənin də əlavə. Üstü də mansardır. Padvalda və ev demək olar ki, 4 mərtəbə sayılır. Bax, belə bir otaq da yenə buradadır. Əzizlərim, evimizin qiyməti neçə? Vallah bu boyda imarəti həqiqətən heç neçəyə. 65 min manat. Sənəti evində, torpağında paket qupca. Buyurun əzizlərim, kim alsa Allah xeyrini versin.